biz Şuranın videosunu söz vermişdik ki, sizinlə bölüşəcəyik, paylaşacağıq. Və vaxt vədə gəldi, çatdı. Artıq bu videonu sizinlə bölüşməyə. Biz izləyək. Siz bizi anlayın. Niyə biz bu qədər həyəcanlıyıq? Nələr yaşamısan, ay Şahnaz xanım? Nə əziyyətlər çəkibsən, ay Şahnaz xanım? Allah heç bir anaya, heç bir anıya bunu göstərməsin. Baxın, evladının zərrə yarasının ağrısı dinsin deyə ana saç feni ilə soyuq hava verir. Balasının acısı biraz dinsin deyə. Onu su içmək kadrlarını gördünüz. Adətən kadr təqdim edəndə mən ki 3 saat fasiləsiz olaraq danışıram. Görürsünüz yanımda suyu. Əl ataram bir reklam fasiləsində və yaxud kadr gedir. Əlimi attım suya, onu suyu içə bilməmə kadrlarını gördüm və suyu geri qaytardım. Qarşı tərəf necə rahat yatır durur, mən hələ də bilə bilmirəm. İnanın, 27-sinə kimi inanın, bax bunu deyib, elə ümid edirdim ki, o qadın bəlkə vicdanın əyninə libas edər gələr bu qapıya. Bəlkə insandır da, gələr deyər ki, qoy 10 milyonun qabanda dizin-dizin sürünüm o qadından üzür istəyib, yetər ki, məni bağışlasın. Allaha qurban olun, deyirlər Allah bağışlayandı. Mən bilmirəm, Allah bu günahı bağışlayar yoxsa yox. Yəni, insan nə qədər, nə qədər vicdan... Tək bundan bitmir, ey yox. Biz hissə isə göstəririk, yenə videomuz var. Siz babunun davamı olaraq, mən, bizim hürmətli həkimlər var, mən onlara böyük hürmətim var. Amma təəssüflər olsun ki, öz peşəsinə laqeyd məsuliyyətsiz həkimlər də var. Yəni, 21-i gecə... Ananı atan çağırırlar ki, yəni həkim xəstəxanada sonuna qədər vətəndaşı, yəni belə desək, müalicəsini davam etdirmək əvəzinə, verirlər atıya, anıya və təcili tibbi yardım da belə təmin etmirlər ki, o nəqliyyat vasitəsində heç olmaz. Yaxşı, verirsiniz, verin. Bir kömək edin, yəni dövlətin xalqın büdcəsindən alınmış o təcili tibbi yardım maşını heç olmasa təmin edin ki, o vəziyyətdə insanı evə apar çatdıra bilsinlər, yol maşını tuturlar. Mənə dedi qazel, onu o şəkildə aparırlar, yolda rəhmətə gedir bu insan. Baxın, 22-si bu insan rəhmətə gedir, bunlar dəfin edir. Hüquq mühafizə orqanları və yaxud xəstəxana, hüquq mühafizə orqanlarına 22-si məlumat verir. Əgər hüquq mühafizə orqanı məlumat almışdılarsa, rəhmətə getmişdilərsə, əgər bunlar gələcəkdə bilirdilərsə, onun daxili orqanlarından bağlı, ölümün səbəbləri ilə bağlı müvafiq ekspertizə keçiriləcək, vaxtında edilməli idi. Dəfin ediblər Şuranı. 27-si onlar vəsadət və təqdimatla Kürdəmir rayon məhkəməsinə müraciət edib, meydi qəbirdən çıxardırlar. Baxın, növbəti valideynə istirablar verirlər. Məqsəd nədir? Niyə edirsiniz bunu?